necə oldu Çin alınında? Məncə çox gözəl idi. İndiyə qədər mənə yazdılar Seva, Ayseva. Belə yazanda, belə yazanda Seva, Ayseva. Mən çox, yəni çox gülürəm buna. Çünki artıq mən bilirdim ki, bu filmdən sonra mənə hərdən bir yəni çağrı gəlir Seva ki. Amma olur, bu normaldır məncə filmdən sonra. Çox belə təsirlər çox gözəldir. Deyirlər ki, bu rolu yəni çox gözəl oynadım. Çox mənə inandılar. Və yəni gözəldir. Əslində o rolun özü, yəni Sevan özü biraz Pusan 8 kimi qələmə verilir. Niyə Dilarəni məhz bu yöndə görmək istəyirlər? Bu cür layihələrdə yəni çəkilər, istər fotosesi olsun, istər klip olsun. Yəni cəsarətli olduğunuza bələd olduqlarına görədir, yoxsa necə? Bilmirəm. Amma yəni bu film özü belə çox belə necə deyək, bəlkə orada bir gülməli momentlər bəlkə bir 18 plusdur, amma yəni orada bəzi momentlər çox gülməli həqiqətən. Yəni biz özümüz bu filmi çəkəndə biz gülmüşdük o qədər. Yəni çox belə və çox gözəl bir çəkilmiş. Samir olması idi də, yəni hə, Samir idi. Məsələn, Dilar xan, orada bir səhnə var ki, siz yəni uşaq ayağında siqaret çəkirsiniz məsələn. Amma yəqin ki, yəni təbliğ kimi düzgün deyil. Yox, bu təbliğ kimi deyil, bu pisdir və hətta biz özümüz, mən bu rolu, biz bu momenti çəkəndə mən nə qədər, yəni mən boğazım tutulmuşdu, çünki bu ancaq bir dubl deyil, bu 2-3 dubl, yəni biz 10 dubl elədik və 10 dubldə mən bu siqareti çəkməliydim. Artıq, yəni biz demişdik ki, mən ancaq belə tutacağım və lazım olanda biz ancaq onu yandıracağım, çünki həqiqətən adam qalı pisləşir və ona görə əlbəttə ki, biz təbliğ etmirik, sadəcə belə bir roldur, obrazdır, roldur və bu rolu, yəni daha da necə deyək, daha da bu rolu başa düşmək ya da necəsə, rolun bir xarakteri, biz ona görə böyük, orada saqız çeynəyir, həmişə, saqız çeynəyir sonra, yəni bəzi belə momentləri, bəzi momentləri biz götürdük, yəni adamlar gülsünlər ona görə. Bəs bu cür təkliflər, ümumiyyətlə, Dilarənin yaradıcılığına mənfi göstərə bilərmə, məsələn? Yəni, insanlar artıq öyrəşiblər ki, Dilarən ancaq bilə açıqsa çıxı obrazda görürlər də. Yəni ki, tamamilə başqa bir obraz gəlsə, çəkilər. Olsun, əlbəttə ki, kənişdir. Tamamilə məsələn, qapalıdır, şəhq qadın. Olsun. Bu bizə vacib deyildir ki, biz sırf, necə deyək, yəni bu bir açıq-saçıq olsun, ya da biz hansısa video eləyəndə, ya da çəkiliş, yəni fotosiyyə çəkilişi biz fikirləşmirik ki, o mütləq açıq-saçıq olmalıdır. Biz sadəcə fikirləşirik ki, məsələn, qarim manası. Biz bu qarim manasını qurduq. Sonra başa düşdük ki, orada belə bir söz də var, hər gecə, hər gecə sən və harim. Oturub fikirləşir ki, harim necə, yəni o qadınların arasında, o qarimdə onlar necə giyinmişdilər? Və biz fikirləşdik, yəni belə obraz, biz çox, məsələn, biz qarimdə çox qapalı giyinə bilməzdik. Yəni, söhbət o klipdən də düşmüşkən, Selin Ciyəlci sizin paltarınızdan yenib. Amma jaradan o götürüb, biz jaraya, sırf jara üçün biz kostüm tikmişdik, tac eləmiş, İlyas Agami çox gözə bir tac eləmişdi mənim üçün. Və sonra, yəni birdən mənə göndərdilər səhər ki, yəni obraz götürülüb dəqiq. Yəni, dəqiq və siz mənə desəyiz ki, məndən götürülümü, mən inanmayacağım. Yəni, o qədər dəqiq götürülüb və hətta bizim tanış dostlarımız çoxdur və mən başa düşdüm ki, bəli, yəqin ki, mənim obrazımı nəzərə tutmuşdu və mən çox şadım bunu, niyə də yox, əgər biz kimisə ilhamlandırırıq, niyə də yox, yəni, niyə bizdən götürməsinlər? Ümumiyyətlə, tanıyırdınızmı, yəni, yəqin sosial şəbəkə vasitəsindən onu tanıyırdınızmı? Yox, bilmirəm, niyə amma yox. Əvvələr kişi olub, bilirdinizmi? Onu mən sonra bildim, onu mən sonra bildim. Biz mən tez asistimdə dedim ki, sən Google, yəni bizi mən sevdiyiniz dostum Google-dur. Google-da baxa bilərsən tez. Biz baxdıq Google və başa düşdü ki, belə bir bəli. Daşıya bilib mi sizcə o paltarı? Siz bilirsiniz, mən videonu tapmaq istədim, videonu tapa bilmədim. Amma fotodan baxdım ki, yəni biz fərqli görsənirik. Amma yenə də məncə yaraşdı.